Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. TikTok sosial şəbəkəsində millət vəkillərinin, icra başçılarının və məmurlarının ünvanına söyüşlər yazan şəxs həbs olunub. Məlumata görə 88-ci ildə Göyçay rayonunda anadan olmuş kişi cinsli şəxs saxlanılıb və barəsində İnzibati Xəttlər Məcəlləsinin 388.1.1.1-ci internet informasiya ehtiyatının və ya informasiya telekommunikasiya şəbəkəsində yayılması qadağan edilən informasiyanın yerləşdirilməsi, belə informasiyanın yerləşdirilməsinin qarşısının alınması maddəsi ilə protokol tərtib edilib. İşə məhkəmədə baxılıb. Məhkəmədə məlum olub ki, təqsirləndirilən şəxs TikTokda Teymur Salahov 023 istifadəçi adı ilə millət vəkillərinin, icra başçılarının və məmurların ünvanına söyüşlər yazıb. Məhkəmənin hökmü ilə həmin şəxs 10 gün inzibati həbs olunub.